Allah şükür Paşazade, ikinci xəbərimiz belədir ki, Allah şükür Paşazade 3-4 gündür artıq Brilliant Dadaşova ilə bir yerdə qalır. Ər-arvad kimi bir yerdə qalır. Artıq qızları da bilir, o çırıq-çırıq qızları var, bir sürü 5-6-dır, onlar da bilir. Artıq qızları da razı olubdu, Allah şükür Paşazade evlənir Brilliant Dadaşova ilə. Bunun için Brilliant Dadaşovaya mənzil, maş, hər çox şeylər hədiyə edibdi. Hətta toy üçün Türkiye'den bir denesi 70-80-100 bin dolar olan paltarlar getirdi toy için. Allah hiç hoşbəxt eləməsin bu cütlüyü. Allah hoşbəxt eləməsin.